Sosial şəbəkələrdə onlayn yolla narkotik vasitələrin satışına həyata keçirən 27 nəfər saxlanılıb. Onların 7 üzvü qadındır. Daxili İşlər Nazirliyinin mətbuat xidməti ilə bildirilib ki, adları istintaqa məlum olan və xaricdə yaşayan dəstənə rəhbərləri narkotiklərin onlayn satışını həyata keçirən şəbəkə yaradıblar. Həyata keçirilən əməliyyat-axtarış tədbirlərinin nəticəsində onların narkotik vasitələrin satışı ilə bağlı aralarındakı gizli sövdələşmələri sübut edən yazışmalar, narkotik vasitələrin tədarrük edildiyi Saxlanc yerləri müəyyən edilib. Küllə miqdarda narkotik vasitələr olan heroin, tiryək, marixuana, habelə kokain, yüksək təsir edici psixotrop dərmanlar, ekstazi həbləri, həmçinin narkotik vasitələrin onlayn satışı zamanı istifadə etdikləri bank kartları, ödəniş qəbizləri, müxtəlif ölkələrə məxsus mobil nömrələr və digər sübutlar aşkar olunaraq götürülüb. Onlar barəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb. Hazırda dəstə üzvləri barəsində Bakı Ağır Cinayətlər Məhkəmə gəmisində cinayət işi üzrə icraat davam etdirilir.